Xəbər verdiyimiz kimi Hadrut qəsəbəsində ilk yaşayış məhəlləsinin təməli Prezident İlham Əliyev tərəfindən qoyulub. İlkin olaraq 28 evin tikintisi nəzərdə tutulub. 1, 2, 3, 4 və 5 otaqlı olacaq mənzillərin sahəsi 70-120 kvadrat metr təşkil edəcək. Bundan başqa Hadrut qəsəbəsində 360 şagird yerli tam orta məktəbində bərpa olunaraq istifadəyə verilməsi nəzərdə tutulub. Onda qeyd edək ki, Hadrut qəsəbəsində tikiləcək obyektlərin və ətraf ərazilərin abadlaşması işlərinin 2025-ci ildə başa çatdırılması nəzərdə tutulub. Tux kəndində Cənab Prezident tərəfindən inzibati mərkəzin təməli qoyulmuş. İnzibati zonanın ərazisi 1,63 hektar təşkil edir. Buraya inzibati bina, klub icma mərkəzi, mədəniyyət mərkəzi və restoran binası daxildir. Həmçinin ərazidə sahəsi 1700 kvadrat metr olan yerüstü parking nəzərdə tutulmuşdur. Tuğda əsasən 3 istiqamətdə işlər görüləcəkdir. Bunlardan birincisi Tuğun tarixi memarlıq irsini qorumaqla burada mədəni turizmin inkişafı. İkincisi Tuğun gözəl təbiətini istifadə etməklə, daha doğrusu səmərəli istifadə etməklə burada ekoturizmin inkişafı. Üçüncüsü isə Tuğun tarixi üzüm bağlarından istifadə etməklə burada icma əsaslı agroturizm şəraitinin yaradılmasından söhbət gedir. Ümumi uzunluğu 39,7 kilometr olan Şükürbəyli-Cəbrayıl Hadrut avtomobil yolunun 8,2 kilometrlik hissəsinin açılışı həyata keçirildi. Yol birinci texniki dərəcəyə uyğun inşa edilmişdir. Yolun 8,2 kilometrlik hissəsinin üzərində 4 avtobus dayanacağı, 1 ədəd 79 metr uzunluğunda körpü və 15 ədəd müxtəlif diametrli su ötürücü borular inşa edilmişdir.